Salam dostlar. Bugün sizə həyatımda həqiqətən də fərq yaradan bir vərdişdən danışmaq istəyirəm. Mən hər gün səhər ac qarnına bir xörək qaşıq qaracirə yağı içirəm. Əvvəlcə 1 stəkan su, sonra qaracirə yağı, sonra yenə 1 stəkan ilıq su. Çünki qaracirə immuniteti gücləndirir, bədəni daxildən təmizləyir, mədə bağırsağı rahatladır. Öskürək, bəlğəm, allergik asması olanlar əsl təbii dəstək kimi qaracirə yağından istifadə edə bilərlər. Mənim ən çox hiss etdiyim təsir bilirsiniz nədir? Enerji. Səhər duranda ağırlıq yox, yüngüllük hiss edirəm. Günü daha rahat keçir. Qan şəkərini və xolesterini balanslaşmasına kömək eləyir. Qaracirə yağı. Maddələr müadiləsini işə salır, arıqlamaq istəyənlər üçün böyük üstünlükdür. Mən özüm arıqlayan müddətdə bundan çox istifadə etmişəm. Amma çox vacib bir məsələ var. Bu yağ mütləq soyuq, sıxım və qatqısız olmalıdır. Əks halda təsirini görə bilməzsiniz. Əgər ilk dəfə içirsinizsə, 1 çay qaşığı ilə başlayın. Əgər yox içmisinizsə, 1 xörək qaşığı ilə davam edə bilərsiniz. Bədəniniz mütləq cavab verəcək. Bədəninizin həqiqətən sağlamlığı təsadüfi deyil, doğru seçimin nəticəsidir. Sağlam olun, sağlam qalın.